Ramazan ayının üçüncü gününün duası. Bismillahirrahmanirrahim. Allahümme rızkni fihi zihne ve tenbih ve ba'idni fihi minas sefahati ve temvih وَاجْعَلْ لِي نَصِيبًا مِنْ كُلِّ خَيْرٍ تُنْزِلُ فِيهِ بِجُودِكَ يَا أَجْوَدَ الْأَجْوَدِينَ بِرَحْمَتِكَ يَا أَرْحَمَ الرَّاحِمِينَ. İlahi, bugün mənə yaxşı düşünmək və ayıq fikir ver. Məni ağılsız və səfih işlərdən uzaq et. Bugün nazil etdiyin hər bir xeyirdən mənə pay ayır. Öz səxavətinə xatir, ey səxavətlilərin ən səxavətlisi.